İlhamınız ucdan tutma gəlirsiz, çəkirsiz, vermirsiz. O gün də bir qızlı oğlan gəlmişdi. Danışdırdılar məni. Danışıqlarımı yarıda qoyub, qonşunun söhbətini verdilər. Bundan sonra özümə söz verdim ki, heç kimə müsahibə verən deyiləm. Ay qızım, anam, harda görünüb ki, kanalizasiya xətti evin pəncərəsinin üstündən keçsin? Üfunətdən, iydən evdə otura bilmirik, ay bala. Yaşayışımız yaşayış deyil. Ölürəm qızım, vətəndən ötürü ölürəm. Orada, əzizlərimi itirdiyim yerdə ölmək istəyirəm. Adam vətəninə qayıtmaz, bəs qayıdar adam vətəninə. Orada kimləri qorxuyansın? Ölürəm, ölürəm, vətəndən ötürü ölürəm. Müharibədə. Qızım itib, ondan ailəm itib. Burdayıq. Üç uşağım var. Çoxlu bir şəhərlərdə şəraitimiz yoxdur. Gəlin hiç maraqlanmadı. Bir otaqda neçə nəfərsiz xanımsınız? Bir otaqda 5 nəfər. 4 uşaqdı, 2 özümüz 7. 21 idi ki biz Vaterikin üstünün yataqxanasında məskunlaşmışıq. Yoldaşım Qarabağ əllidir. Nədən 21? Hansı ailə uşaqlarının bir yerdə? 5 gün yandan bir yardım, bir saat görməmişik. Elə 21 ildir də bax, 7 baş filat burada olur adam. Vəziyyətimiz çox ağırdı, çox pisdi. Biz heç nə istəmirik. Biz heç nə istəmirik. Öz vətənimizi, öz torpağımızı istəyirik. Biz də heç burdan ev verilmə də sərf eləmişik. Çünki bizim o qiymətli yerlərimiz, o gözəl yerlərimizi istəyirik. Biz burada ölmək istəmirik. 93-dən burada qaşqın qalıb. 4 oğlu uşağım var, 2 oğlum, 2 qızım. Ailəm özüm 6 baş bir otaqda yaşayırıq. 6 nəfər bir otaqda. Hə, bir otaqda. Zəngilan rayonundan gəlmişik. Zəngilan rayonundan gəlmişik. Və gələndə burada məskunlaşmışsınız da bu yataqxanada. Gələndən elə buradayıq. Hə, gələn günümüzə daşıb bala ölürük burada. Allaha and olsun. Bir otaqda neçə nəfər? Bir otaqda 7 baş ailə. Zəngilan rayonundan hansı deputatdır? Bax çıxsın ortalığından. Mənim ailəm getdi dedi ki, avariyaya düşmüşəm. Oğlum ordadadır. 2 qız, bir ailəm qalıb başına. Dedim mən o işlə maraqlanmıram. Gədib orada nə oturur mən bilmirəm. Havıq gəlib bir dəfə bir qaşqının dərdi ilə olduğunu maraqlanıb keçmirəm. Bu danışıqları müşahidə ilə keçmiş Politexnikin indiki Azərbaycan Dövlət Texniki Universitetinin 2 nömrəli yataqxanasına daxil oluram. Gözüm içərinin qaranlığına alışana qədər bir az dayandım. Sonra birinci mərtəbənin dəhlizi ilə yeriməyə başladım. Nəm qoxuyan, rütubətli dəhlizdə ora-bura qaçışan uşaqlar, hamamxanada paltarlarını suya çəkməyə görə növbəyə dayanan qızlar, gəlinlər. Bu yataqxanada qapların üstünə vurulmuş nəzərdən qoruyan dağdağan ağacının budağını, üzərinə şadlıq əlaməti olaraq qırmızı lent bağlanmış qapıları da gördüm. Və bunca müsibətə şahid olmuş vətənlərində qaçqın həyatı yaşayan bu insanların indiki halına da acıdım.